Salam değerli izleyicilerimiz, hamınızı yeni bir günde hoş gördük. Bugün size Yasamal rayonu Yeni Yasamal qəsəbəsi Əsəd Əhmədov küçəsində 77 nömrəli marşrutun son dayanacağında bir otaqdan iki otağa düzəlmə bir mənzili təqdim edəcək. Mənzil tam təmirlidir, ev sahibi özü üçün təmir edib və hal-hazırda satır. Mənzil 17 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir, düz yol kənarı binadadır. Qanuni bir otaqdır, iki otağa düzəlmədir. Bura mənzilimizin giriş hissəsidir. Giriş qapıdan mənzilə daxil olduq. Giriş isə isti poldan ibarətdir. Girişdə solda belə bir qardrobumuz var. Hazır qardrob yerləşdirilib. Artıq əşyalarınızı ora yerləşdirə bilərsiniz. Burada mənzilimizin qonaq otağıdır, yataq otağıdır. Burada sanitar qovşağıdır. Mən sizə ilk öncə qonaq otağımızı təqdim edim. Həm studiya mətbəx şəklindən də ayrılıqda da bir mətbəximiz yığılıb. Belə bir qonaq otağımız var, əzizlərimiz. Genişdir, işıqlıdır, gün düşən mənzildir. Təzili olaraq bazar dəyərindən çox aşağı qiymətə satılır. Binamıza qaz düşdük təminatı daimidir. İstilik sistemimiz kombidir. Belə bir qonaq otağımız var. Burada studiya şəklində mətbəx bar yığılıb və əlavə olaraq burada mənzilin balkonu qatılaraq belə bir mətbəx düzəlmişdir. Burada da mətbəximiz var, kombimiz yığılıb, mətbəx mebelimiz, qaz və digər işlər tam olaraq görülüb, cam balkon şəklində yığılıb. Həm yataq otağından, həm də qonaq otağından mətbəximizə, balkon hissəmizə keçidimiz var.17 mərtəbəli binanın 15-ci mərtəbəsindədir. Bir otaqdan iki otağa düzəlmişdir. Burada mənzilimizin yataq otağı yerləşir əzizləyicilərimiz. Belə bir geniş yataq otağımız da buradadır. Təcili olaraq satılır mənzilimiz. Dəyərindən qat-qat aşağı qiymətə müştərilərə təklif olunur. Burada isə mənzilimizin sanitar qovşağı yerləşir. Sanitar qovşağımızda da aksesuarlarımız var. Mənzilimiz haqqında ümumi məlumatı qeyd edim sizə izləyicilərimiz. Mənzilimiz Yasamal rayonunun Yeni Yasamal qəsəbəsində 77 nömrəli marşrutun son dayanacağında 17 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Əşya və texnikalarla birlikdə təcili olaraq bazar dəyərindən aşağı qiymətə satılır. 52 kvadrat ümumi sahəyə malikdir. Bir otaqdan iki otağa düzəlib, tam təmirli və əşyalı və texnikalarla birlikdə satılan bir mənzildir. Mənzilimizin qiyməti start olaraq 78 min manatdır. Real alıcıya endirim gözlənilir. Daha dolğun və ətraflı məlumat üçün aşağıda qeyd olmuş əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Burada gördüyümüz bütün əşyaların qiyməti mənzilə daxildir. Qiymət də çox münasib qiymətdir. Daha dolğun və ətraflı məlumat üçün aşağıda qeyd olmuş əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Buyurun, sağ olun. Növbəti çəkilişdə görüşənədək.